Bu günləri Allahın izniyle, gücü ve kuvvetiyle Kur'an-ı Kerim'de en əzəmətli ayetlerden biri hakkında danışacağıq. Hansı ki, selefiler, rahimahumullah, buyururlar ki, El-Fatihatu sirrul Kur'ani ve sirruha hâzihil kelime. Deyirlər ki, Kur'an-ı Kerim'in sirri Fatiha suresidir ve Fatiha suresinin de sirri bu kəlmədir. Hansı kəlmə? İyyəkə nə'budu və İyyəkə nəstə'in. İnşallah ki, mövzumuz bu haqda olacaq. İyyəkə nə'budu və İyyəkə nəstə'in. Yəni, bu ayətin siyahına baxanda, siyah yəni quruluşuna, gedişatına baxanda görürük ki, quddiməl məf'ulu, məf'ul bihi önə keçib. Bildiyiniz kimi, barakallahu fikum, ərəb dilində ən birincisi feil gəlir, sonra fa'il, sonra da məf'ulun bih. Nə deməkdir? Yəni, hər hansı bir feil, deyək ki, yemək, içmək, oturmaq, qalxmaq, sonra həmin bu feili icra edən bir fa'il lazımdır. Və bir də ki, iş üzərinə görülən, iş üzərinə görülən, buna da məf'ulun bih deyilir. İndi bu ayətlərə baxanda, daha doğrusu bu ayətə baxanda görürük ki, burada əksidir. Burada İyyəkə nə'budu. Yəni, məf'ulun bihi müqaddəm gəlib, önə keçib. Yəni, məf'ul bihi cümlədə önə keçəndə necə olur? Yəni, bu, lil-ihtimam vəl-hasr və yaxud hasr və qasr qaydaları deyilir buna. Həsr olunur ibadət sırf Allaha. Yəni, lə nə'budu illə İyyəkə. Əslində, bu cümləni Quran-ı Kerimdə yox, başqa yerdə yazsaq, yazacaqdıq ki, nəbuduqə, nəbuduqə. Lakin, Quran-ı Kerimdə nə cürdür? İyyəkə nəbudu. İyyəkə nəbudu. Bu, ərəb dilinin qramatikasıdır. Bunu da Allah Subhanahu wa Taala bu cürünə nazil edib. Subhanahu wa Taala. Və ərəblər də, Quran nazil olanda Peyğəmbərimizin sallallahu aleyhi ve sellem sahabələri bunu başa düşürdülər. Yəni, heç bir sahabə sual vermədi ki, ey Allah Rasulü sallallahu aleyhi ve sellem, niyə görə bu cür nə oldu? Onlar elə nə cür ayətlər nazil olurdu, bu cürünə də fəhm edirdilər, radiyallahu anhu. Necə ki, Allah subhanahu aleyhi ve sellem, Quran-ı Kerimin ərəb dilində nazil olması haqqında buyurur ki, İnnə ənzəlnəhu Qur'anən ərəbiyyən, lə'alləkum taqilun. Biz bu Quranı ərəb dilində nazil etdik ki, bəlkə anlayasınız, bəlkə düşünəsiniz, fikirləşəsiniz. Elə ərəb dilinin dilində nazil olması bu özü bir möcüzədir. Allah Subhanahu wa Taala tərəfindən. Çünki bildiyiniz kimi Subhanallah hər qövmün özünə aid bir möcüzəsi var idi. Ərəblər də əvvəllər dil baxımından heç kim onların qarşısında dayana bilmirdi. Hətta Subhanallah onlar danışanda yəni iki nəfər danışanda hivar edənlər arasında bir-birinlə danışanda dialoq edəndə onlar necə deyirlər? Şeir kimi danışırlar. Sözlərini bir-birinə şeir kimi deyirlər. Bu qədər yəni inkişaf etmişdir ərəb dili. Allah da Subhanahu wa Taala hikmətindəndir ki, bu dildə nazil etdi. Kitabını bu dildə nazil etdi ki, ərəb dilində. Və onlar nədir? Aciz qaldılar Allahın ayətlərinin önündə. İman edənlər iman etdilər. Küfr edənlər də küfr etdilər. Allah korusun. Mövzumuza qayıdırıq. Burada keçir ki, İyyəkə nə'budu və İyyəkə nəstə'in. Dedi ki, quddiməl məf'ulu və huvə iyyək və qurrirə və həmçinin önə keçməklə yanaşı təkrar gəldi. Bu nə deməkdir? İyyəkə nə'budu və iyyəkə. Bu cür olmadı. İyyəkə nə'budu və nəstə'inu gəlmədi. Təzdən biləndi iyyəkə gəldi. Bu nə deməkdir? Yaxşı. Heç fikirləşmişik bu vaxtda. İyyəkə nə'budu və iyyəkə nəstə'inu. Niyə görə bu cürünə gəldi? Bu da o deməkdir ki, yəni nə cür ki ibadəti sırf sənə edirik, ey Rəbbimiz. İyyəkə nə'budu. İbadəti səndən başqasına etmirik. İbadət sənin haqqındır. Elə istəanəni də səndən diləyirik. Köməyi də səndən diləyirik. Köməyi də hasr etmişik sənə. Sən verirsən o köməyi bizə. Sən edirsən o köməyi bizə. Buna da deyirlər ki, kəməlü ta'ə. İtaətin kamilliyi. İtaətin kamilliyi. Elm əhli deyir ki, əd-dinu, fikir verin, subhanallah, yarci'u kulluhu ilə hədəyni l-mə'nəyin.
Çünkü bütün din bu iki manaya kaydır. Bütün din İslam değil. Fikir verirseniz. İyyâke ne'budu ve iyyâke nesta'in. Bunun şerhi nedir? Şerhi odur ki İyyâke. Yani hulıkne li ezli hâdâ. Halk olunmuşuk ki Allah'a ibadet etmek. Biz bunun için halk olunmuşuk. İyyâke. Birinci taraf. Ve nesta'in de nedir? Yani Allah'tan avun, kömek olmasa biz Allah'a ibadet edebilmedik. Başa düştük ibadet için yaratılmışız. Yani her adam isteyende ibadet edir mi? Veyahut ham ibadet edir mi? Hayır. Demeli ibadet etmek için de hususi kömek dilemek lazım. Mefhumdu bu kaydalar. Yani deyende ki İyyâke ne'budu, başa düştük. Bizi Allah halk edip ki biz ibadet edek. Ve mâ halaktu cinne ve l-insa illa liya'budun. Allah subhanahu teala buyurur ki bildiğiniz, eşittiğiniz ayetlerden de hemşe. Ben insanları, cinleri yarattım ki yalnız mene ibadet etsinler. Ve mâ halaktu cinne ve l-insa. Neyse ki başka ayda Allah subhanahu teala buyurur. وَعْبُدُ اللّٰهَ وَلَا تُشْرِكُوا بِهِ شَيْءَ Allah'a ibadet edin, ona hiçbir şeye ortak koşmayın. Ne kadar ayetler var, düzdür. Biz bunu bildik. Ama bu ibadetleri bacararak mı ki özümüz, öz isteğimizle de bu? Hayır. Hamı Ramazan ayında oruç tutu? Hayır. Hamı birinci, dördüncü günde oruç tutabilir mi? Hayır. Yani hamı gece Ramazan'a kalkabilir mi? Hayır. Demek biz neylemeliyiz? Elə istiğaneni de Allah'tan istemeliyiz. Elə buna göre de bu cürüne geldi. İyyâke ne'budu ve iyyâke nesta'in. İki defa tekrarlanmağında, iki defa iyyâke ile gelmeyinde əbəs yerə deyil her şey. Allah subhanahu wa ta'ala'nın hikmetindendir ki bu cürüne nazil edib subhanahu wa ta'ala. Sonra barakallahu fikum birinci cümlede iyyâke ne'budu. İbadet mevzusuna qaydacaq. Bunu bitirək inşallah. Burada birincide tebarruun mineşşirk var. Yani iyyâke deyəndə şirkdən bəri olmaq. Şirkdən bəri olmaq. Yani biz bir mənada tək olan Allah'a ibadet edirik. Deyəndə ki iyyâke ne'budu. Yani acib harasıdır subhanallah, təcrübə harasıdır. İnsanlardan bəziləri Allah hidayət versin. Bəzi firqələrdə görürsünüz ki gündə 17 dəfə ən azından fərzlərdə iyyâke ne'budu deyirlər. Amma sonra nə deyir? Allahdan qeyrisini də çağırır lazım olanda. Hansısa bir vəlini, hansısa bir Övliyanı, əgər demək olar, təbiri doğrudur. Və yaxud hansısa bir imamın, hansısa bir seydi. Bu nə cür olur? Bu, birincidə elə İyyəkə nəbud deyəndə, İyyəkə nəbud deyəndə, burada təbərru var. Bəri olmaq lazım şirkdən. Elə Allah buna görə nazir edib ki, Subhanahu Teala, biz Allaha ortaq qoşmayalım. İkinci cümlədə də, nəstəində də nə var? Minəl həvli vəl quvvə. Qüvvət və güc Allaha məxsus. Fikir versiniz, azanda Azan təkrar edəndə Hayyə aleyhissalâ gəlib çatan nə deyirik? Namaza gəlin. Lə həvlə və lə quvvətə illə billəh. Subhanallah. Heç fikirləşmiş şey bu haqda nə deməkdir? Yəni, biz namaza gedəndə özümüzün gücümüz qüvvətimizə giririk. Xeyr. Ona görə deyirik ki, lə həvlə və lə quvvətə illə billəh. Bizdə bu güclü qüvvət olmasa biz nədir? Namaza gedə bilmərik. Nə ki namaza? Heç bir adım ata bilmərik. Yaxşı, kimsə birdən soruşsa ki, nə deməkdir ibadət? Biz dedik ki, İyyâke ne'budu ve İyyâke nesta'in. Biz sənə ibadet edirik ve səndən kömək dilərik. Subhanahu ve Teala. El-ibadetu ismun cami'un li kulli ma yuhibbuhullahu ve yardahu min el-a'mali ve l-aqvali el-batina ve zahira. Allah'ın sevib razı qaldığı söz ve əməl. İstərsə bu aşkarda, istərsə gizlidə olsun. Nə varsa bu ibadət. Nə varsa nədir? Bu ibadət. Bəzən görürük ki, Subhanallah, Allah'ın Subhanahu ve Teala'nın Rəhimi, mərhəməti, biraz mövzudan kənarlaşaq, sonra qaydacaq inşallah mövzumuza. O qədər genişdir ki, qulların üzərinə, subhanallah, qulları bunu, bəzən bizim halımızdır bu, bizə qafillik gəlir, unuduruq subhanallah, Allahın bizə rəhmətini. Amma biz bilməliyik ki, bizim ibadət etdiyimiz Rəbb, subhanahu teala, bizə qarşı o qədər rəhimlidir ki, o qədər mərhəmətlidir ki, yəni bunu heç vaxt təsəvvür eləyə bilmir insan, heç vaxt eləyə də bilməz. Allah insana müəyyən bir miqdar verib, onun qədər fikirləşir. Bəzən Allah subhanahu teala'nın hikmətindən dilə bu da. Bu da Allahın rəhmətindəndir. Birdən görsək ki, biz Allah haqqında daha geniş fikirləşirik, bəlkə də bizim ürəklərimiz partlayar. Nəzər ki, İbn Qayyim rahimehullah deyir ki, qula deyir, Allahın deyir. Yəni, Allahın qula deyir olan yaxşılıqları, gizlidə olan yaxşılıqlar. İnsan deyir, bunu bir anlıq bilsə, bir anlıq bilsə ki, Allah ona nə qədər yaxşılıqlar edir gizlində.
Sevincindən deyir, ürək partlayar deyir, Sübhanallah. Görürsün, ne kadar yaxşılıqlar ya Allah bizə gizlidə. Heç xəbərimiz yoxdur. İndi misal üçün biz bir anlıq biraz geri dönsək, gündəlik həyatımıza baxsaq da, ne kadar bizə Allah yaxşılıqlar ya. Vallahi ki, o yaxşılıqlar saymaq istəsi sayıb tutara bilmərik. Allah Subhanahu Teala bizə elə bir belə deyək də, miqdarda ağıl verib ki, tam dərk edə bilmir o məsələlər. İstərsə yaxşısını, istərsə də nədir? Pisini. Baxın, sizə bir misal verəcəm. İki nəfər var. Deyək ki, mən bir nəfərə pislik eləmişəm və yaxud da onun haqqında yaxşı bir şey danışmamışam, düzdür. Onun haqqına girmişəm. Sonra da bilmişəm ki, bu məndən inciyib bu adam. Diqqətli olaq bu mövzuya, Subhanallah. Gecə gündüz çalışıram ki, o adamın könlünü almaq üçün. Ona məktub yazıram, görüşəndə, istərsə məcidə, istərsə evində, hazırsa, üzr istəyirəm, haqqını alacaq. Yəni, bir neçə sözlərlə onun könlünü almaq üçün istəyirəm nədir? O mənə halallıq versin, düzdür. Və bir də ki, barakallahu fikum, bəzən görürsünüz ki, ona məktub da göndərirəm. Və yaxud başqa bir qardaşdan xəbər də göndərirəm ki, falan kəsə denək ki, üzr istəyirəm, bilməmişəm də, insana səhv eləmişəm. O mənə halallıq verir, amma belə deyək də, tam 100% vermir bəzən. Ürəyində nəsə qalır. Və yaxud ikinci dəfə o səhvi etməyə cürət etmirəm artıq. Hə? İki dəfə, üç dəfə eləsəm, sonra bağışlamayacaq. Deyəcək, bir dəfə olmaz, bir dəfə olar, iki dəfə olar. Vəlillahil məsəlul ələ. Allahın misalı daha yüksək, Allahın misalı daha yüksək yerlərdə çəkir. Məntiqlə, məntiqlə. Nə cürdür? Yəni, biz insanların nəzəriyyəsinə görə də cəhd edirik, çalışırıq, o insandan halallıq almaq istəyirik ki, nədir, bizi bağışlasın. Amma Subhanallah, baxın ki, Allah Subhanahu Teala hər gecə dünya samasına inir. Hər gecə. Deyir ki, bağışlanmaq istəyən yoxdur mu? Bağışlayım. İndi, billahi aleykum. Sizcə, biz mi Allaha tərif etməliyik, yoxsa Allah mı biz tərifə gəlməlidir? Biz Allaha tərif etməliyik. İnsanların məntiqinə görə bəyəxmə cürük. Hansısa bir məxluqla aran dəyinmişdir, Subhanallah. Gecə bir gün düzüvə qatmışdır, Allah'a qoyur. Bəs, nə cür olur ki, aləmlərə Rəbb olan Allah, sanki belə deyək də, Allah Subhanahu Teala dünya səmasına inir hər gecə. Deyir ki, ey qulum, dünən səhər tezləndən axşama kimi bu günahları etmişdin. İstəmirsən sənə bağışlayam. Fikir versiniz. Və bu da hər gecə olur. Hər gecə. Hər gecə Allah səslənir. Bağışlanmaq istəyən yoxdur mu? Bağışlayın. Nəsə ehtiyacları olan yoxdur mu? Ona verim. Bu hər gecə olur. Yaxşı. Bayaqlarına demişdik məxluqla məxluqla arasında olan. Bir dəfə, iki dəfə nə cür olacaq üçüncü də? Bağışlamayacaq deyə də nə qədər olacaq bilər. Sən daha necə deyilə bizdə bilməsə ağını çartdın düzü. Amma siz təsəvvür edin, Subhanallah, hər gün 50 il, 60 il, 70 il, hər gün günah ilə hər gün Allaha qayıt. Heç bir dənə ayə, bir dənə hədis varmı ki, Allah Subhanahu desin ki, ey qulum, bu qədər olmaz. Əksinə, Allahdan istənilməyəndə, Allaha yönəlməyəndə, Allah qəzəblənir. Allahın rəhmətinə fikir versəyiz. Həmin o Rəbdir ki, Subhanahu Teala, biz ona ibadət edirik. İyyəkə nəbudu və iyyəkə nəstəin. Biz ondan istəyirik, biz ona yönəlirik. Subhanahu Teala. Sonra bəzən görürsünüz ki, insanlardan başqa bir misal olsun. Biri, bir insan bir insana yaxşılıq edəndə, hər hansı bir yaxşılıq, ona təşəkkür edir, elə deyilmi? Təşəkkür edir. Və bir də görürsünüz ki, əksi olanda, deyək ki, bir insan o birisi insana yaxşılıqlar edir, o da ona qarşı nədir, naşükürlük edir. Namkörlük edir, Allah olsun. İnsanlar arasında bu cür nədir? İlləmə rahimə Rabbim. Rəbbim, rəhm edən qullarından baş. Yəni, insan, görürsünüz ki, Subhanallah, yaxşılıqların müqabilində, necə ki, Peyğəmbər s.ə.v. hədisdə deyir. O qadının misalını çəkir ki, ona nə qədər yaxşılıq olunur, yoldaşı tərəfindən. Axırda bir dəfə bir pis yolanda yoldaşı deyirsən, mənə heç vaxt yaxşılıq edəməmsin. Allah, bir şey versəyir. Bu insanlar arasında Allah Subhanahu Teala bizə o qədər nimətlər verib ki, həmin hansı ki o Subhanahu Teala biz ona ibadət edirik, həmin o Rəbb bizə o qədər nimətlər verib ki, sayısız hesabsızdır vallahi ki. Sayı hesabı yoxdur. O qədər nimətlər verib ki, Allah haqqdır. Və insanlardan görsən ki, Allaha qarşı nankör olanlar var. Baxın, Subhanallah, bizim yaradılışımıza. Allah bizi nə cürə xəlq eləyib. Allah bizi kamil şəkildə xəlq eləyib. Kamil şəkildə.
Elə cür, yəni bu cür nə? Heç kəs, yəni bir mənada belə deyək də, hər hansısa bir məxluğun maketini düzəldə bilərlər. Amma can vermək məsələsi bu ancaq Allah ona ruh vermək məsələsi, elə deyilmi? Bu cür nə yaxşılıqların qarşısında bəzən görürsən ki, insan Allaha qarşı nankorluq. Nankorluq. Bilirsiniz nədir bu nankorluq etmək? Nankorluq etmək Allah xoşuna elməli deyir ki, ən böyük nankorluq Allahla yanaşı başqasına ibadət etmək. Ən böyük müsibət olur, subhanallah. Ən böyük müsibət olur ki, bu İyyəkə Nəbudunun tam əksi. Allah subhanallah sənə nə qədər nemətlər bəxşir. O nemətlər ki, saymaqla qutarmaz, subhanallah. Saymaqla qutarmaz. Sən də Allaha qarşı nədir? Allahla yanaşı başqa bir məxluğa dua edirsən, başqa bir məxluğa Allah xoşuna ibadət edirsən, başqa bir məxluğu çağırırsan, başqa bir məxluğa üz tutursan. Bunlar hamısı nankorluq. Bunlar hamısı nədir? O bəbdəndir ki, Allaha qarşı nankorluq etmək. Ona görə qul, müsəlman nə eləməlidir? Bu ayəti təhqiq etməlidir. Bu ayət o qədər əzəmətlidir ki, subhanallah. İyyəkə nə'budu və iyyəkə nəstəyin. Biz sənə ibadət edirik və səndən kömək diləyik. Səndən kömək diləyik. Sonra, barakallahu fikum, bu birinci tərəf idi. Əl-istə'anə. Birinci dedi ki, İyyəkə nə'budu və iyyəkə nəstəyin. İkinci tərəf nə idi? Allahdan kömək diləmək. Əl-istə'anətu tanqasimu ilə qısmeyni. İstə'anə də iki qismə bölünür. İstə'anə də nədir? İki qismə. İstə'anə nə demək? Allahdan kömək diləmək. Allahdan kömək diləmək. Ən xeyirliləri bu insanlar iki qismə bölünürlər. Dedi ki, istə'anə iki qismə bölünür. Xayruhum əhlül ibadəti vəl istə'anə. Ən xeyirlər nədir? İbadət və parakalafik. İbadət və istə'anəni cəmiləyənlərdir. İki qism insanlar var. Birinci qism ibadəti və istə'anəni cəmiləyir. Bunlar xeyirli insanlar. Biraz buna geniş şərh lazımdır. Belə deyək. İki qism, iki qövüm var. Onlardan birinci qismi cəm eləyiblər nəyi? Həm ibadəti, həm də istə'anəni. Yəni, nə deməkdir bu? İyyəkə nə'budu və iyyəkə nəstə'anəni və cəm eləyiblər. Və şərruhum, ən şərlilər də nədir? İkinci qövüm. Lə ibadətə ləhu və lə istə'anə. Nə ibadəti var? Allah qorusun. Nə də istə'anəsi var. Nə ibadəti var, nə də istə'anəsi var. Birinci qism insanlar, birinci qism insanlar, Allah bizi onlardan etsin. Onlar hansılardır? İbadətlə istə'anəni cəm eləyiblər. Yəni, namaz qılanda, oruç tutanda deyirlər ki, bunlar Allahın haqqıdır. Allahın haqqıdır. Və biz bu haqqı, hansı ki bu Allahın haqqıdır, bacarmırıq. Özümüzün əlimizdə deyil. İstə'anəni Allahdan görürük. İstə'anəni Allahdan görürük. Yadıma gəlir bir dəfə. Şeyx məşhur Həfizəllah dərslərinin birini danışırdı. Deyir ki, əksər elm tələbələrinin, fikir verin, sıravi insanlardan danışır. Deyir ki, əksər elm tələbələrinin deyir, yarımçıq qalması elmdə, elm yolunda. Hansı ki, başlayırlar bir il, iki il, üç il. Davam edirlər, sonra nədir? Tərk edirlər elm öyrənməyi. Allah qorusun bizi bu halda. Deyir ki, əksər elm tələbələrinin deyir, yarımçıq qalması, elmi yarımçıq qoyması elə bura qayıdır. Bu mövzu biraz incə mövzudur, yəni əsas mövzudur. Yəni, insan deyək ki, elm öyrənməyə başlayır, biraz Quran əzbərir. Bunu ona verən kimdir? Allah subhanahu teala. Biraz fıqh öyrənir, biraz əqid öyrənir, biraz dildən öyrənir. Sonradan subhanallah bir müddət keçir, unudur ki, ona gücü qüvvəti verən, istə'anən verən Allahdır. Elə unudan kimi tərk edir onu subhanallah. Belə deyək də, cəza olaraq, uquba olaraq, o onu unudan kimi Allah da onu unudur. Subhanallah. Ona görə gələk heç vaxt insan nə qədər öyrənirsə öyrənsin. O bizdə bir məsələ var, deyir, ağac bar verirsə, başına aşağıya. Ona görə insan nədir? Onu da Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hədisdə deyir. Kim deyir Allaha görə təvazökarlıq edərsə, Allah onu uzaldar. Subhanahu teala. İnsan məhməkən, nə qədər elm öyrənsən, hətta Quran-ı Kərimi adın kimi bilsən belə, Fatihə surəsi əzbərləsən kimi, Fatihə surəsi kimi əzbərləsən də, bil ki, bu Allahdan
İsti'aneni mücerred olarak, yani Allah'tan uzaklaştıran kimi ibadetle cem eləməyin kim nədir? Yarımsı qalsın subhanallah. Buna tarix, yani tarix bunu şahididir. Şahidliyidir. Şeyh Məşhur Həfizəhullah daha geniş danışmışdı. Vaxtımızla alaqalı qısa. Yani bir mənada ola bilsin ki bu elm tələbəsi və yaxud dünyada dünya məsələləri də vermək olar. Məsəl üçün kimisə maşını var, kimisə evi var, kimisə həyatı var. O elə fikirləşməsin ki bu onun özünündür. Həmişə hara qaytarmalıdır? Allah. Bilsin ki Allah, Allah sənə razı olsun. Bilsin ki nədir? Allahdan, Subhanahu Teala. Bilsin ki Allahdan. Bu cür nə olanda Allah Subhanahu Teala qəlblərə baxır, düzdür? Həmin o qulun qəlbinə baxır, o qulu müvəffəq edir. Gecə gündüz. Gecə gündüz sən səcdələrdən başın qalxır, deyək ki Allah, elhamdülillah. Mənə Quran-ı Kərimdən bir dənə sura əzbərləməyə müvəffəq edir. Bir dənə sura bilirsiniz nə deməkdir? O da elə suralar var ki, 7 ayədir, elə suralar var ki, 10 ayədir, elə suralar var ki, 40 ayədir. Elə suralar var ki, 200 ayədir. Hə? Hər hansı bir dənə səhifə. Yadıma gəlir, bir dəfə müəllimlərdən biri danışırdı. Şənaqətə, şimdisi də Şənaqətə dövlətləri, Məğrib dövlətlərindir. Orada bir səhifə Quran əzbəriyəndə tələbələrdən. O Quran üçün, bir səhifə üçün 100 dəfə Allaha şükür üçün təzən onu okuyurlar. Bir dənə səhifə Quran əzbəri. Bunu Allaha şükür olsun deyə. Yəni bu nimətin belə deyək də, müqabilində o ayə səhifəni təzədən 100 dəfə də beynindən oxuyur əzbərdə. Fikir versin, Subhanım. Bu cür olanda qul, Allah onu müvəffəq edir. Nə bəadə, nə bəadə Allah qursun, özümüzün gücümüzə, qüvvətimizə güvənərik ki, birdən bunu mən özümün fərasətimə görə əzbərədim. Bu mənə görədir, mən bacarıqlıyam, mən çalışıram, mən gecələr az yatıram, gündüzdə çox oxuyuram, 5 saat əvəzində 7 saat oxuyuram. Subhanallah. Nə bəadə. İnsan Allah qursun, mücərrəd olaraq bu fikirlərə düşən kimi Allah onu tərk edir. Yəni, belə deyək də, vəlilləhi məsələl, Allahın misal daha yüksək. Demirsən, özünü əzbərirsən, əzbərə görə nə qədər əzbər edir. Ona görə nədir? Ən xoşbəxt insanlar, ən xeyirli insanlar hansılar idi? İbədə ilə istiğanəni cəm eləyənlərdir. Subhanallah, şərruhum lə ibadətə ləhu və lə istiğanə. Ən şərlilər də Allah qursun. Nə ibadət var, nə var? İstiğanə. Bu təhlükəli aldı Allah qursun. İbadət də yoxdur. İstiğanə də yox. İnsan nə tür yaşayır subhanallah bu həyatda? Heç biri yox. Buna görə nədir? Biz həmişə nə etməliyik? Barakallahu fikum. Təkrar olaraq dərsimizə. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Dedik ki, burada məful bihi önə keçib, onun da şərhini keçdik. Dedik ki, nəyə görə belə olub? Ona görə ki, biz ibadəti sırf olaraq, xüsusi olaraq, yəni həsr edirik burada. Yalnız Allaha ibadət edirik və istiğanən də özümüzdən görmürük, Allahdan görürük. Bilirik ki, nə varsa, hamısı Allahdan. Subhanahu wa ta'ala. Əgər qul bu cürnə olarsa, xoş oğulunu anla. Xoş oğulunu anla və o qulun həyatı da nədir? İstiqamət üzərində gedir. İstiqamət üzər. Amma Allah qorusun, biraz öncə dediyimiz kimi, insan Allahla yanaşı iyyəkə nə'bud dedikdən sonra başqa məxluqlara da üz tutursa, başqa məxluqları çağırırsa, burada ta'arud var. Ta'arud nə deməkdir? Ziddiyyət. Ziddiyyət var. Yəni sən dilinlə iyyəkə nə'bud deyirsən, sonra ya Həsən, ya Hüseyin, ya Ali, ya Muhammed, ya Cibril, kim olur olsun, sahibi kim olur olsun, çağırırsan sen nədir? Sən iyyəkən doğru deyil. Nədir? Sən iyyəkən, iyyəkən nə'budun doğru deyil. Əslində Allah subhanahu teala Həsənə də, Hüseynə də, Muhammedə də, sallallahu aleyhi ve sellemə, Cəbrailə də, bütün məxluqa əmr edib ki, nədir? Allaha ibadət etsin. Yəni, insanlar yaradılıb ki, Allaha ibadət olunsun, subhanahu teala. O məxluqlar yaradılmayıb ki, onlara ibadət olunsun. İbadət tək Allahın haqqıdır. İbadət tək Allahın haqqıdır. Onu da tərifin dedi ki, istərsə gizlidə, istərsə aşkarda sözlər və əməllər, yəni hamısı Allahın sevib razı qaldığı, hamısı ibadətdir. Biz tək olan Allaha ibadət edirik, Subhanahu Teala'ya və Allahdan kömək diləyirik. Bu ibadətləri də bacarmırıq özümüz, ta Allahın bizə köməyi gəlməyənə kimi. Allahdan dilərəm ki, Allah Subhanahu Teala eşitdiklərimizi bizim üçün faydalı etsin. Allah Subhanahu Teala həqiqi olaraq bu ayətləri təhqiq etməyi bizə nəsib eləsin. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa anta, astaghfiruka və etubu ilayk.